Selam izleyiciler. Bu videoda 16 Oktyabr 2022 tarihinde yani bugün geçirilmiş güven neşriyat sınav imtihanında birinci gruba düşen kimya suallarının izahını vereceğim. Başlayacağım 61. sualdan itibaren. 3 element verilip x, y, z değil hangi elementlerin devre sisteminde mövqeyi doğru verilmiştir? X elementinin elektron formülü 3s2 3p4'tü. Demek bu element 3. dövr 6. a yarım grubunda yerleşir. Ama 4. A yarım qrupu verilib, deməli səhv verilib. Y-a baxırıq. 2S, 2P3. Sonuncu S yarım səviyyəsinin qarşısındakı rəqəm dövrü bildirir. Yəni Y elementi ikinci dövrdə yerləşir. Və üstləri toplayanda S2P3. Yəni 2 ilə 3-ü toplayanda 5-ci qrup deməkdir. Bu 5 A yarım qrupu deməkdir. Bəli, çünki konfiqurasiyamız P ilə bitir. Əgər elektron formulu S veyahut P ile biterse bu esas yarım grup demektir. D veyahut F ile biterse bu elave yarım grup demektir. Yani Y doğru verilip ikinci dövür 5. A yarım grubunda yerleşir. Z elementi 4S 2 3D 10. Sonuncu S'in karşısındaki rəqəm 4'tü. Demek ki Z elementi 4. dövürde yerleşir. Üstleri toplayanda 12 eləyir. Burada biz ikinci grup sayırıq. İkinci grup B yarım grubu. Yəni əlavə yarım qrup. Çünki elementin formulu D yarım səviyyəsi ilə bitib. Bu da doğru verilib. Y və Z doğrudur. Cavab B variantıdır. 62-ci sual. Reaksiya verilib. A bərabərdir 2 olarsa X-in bir molekulunda neçə atom var deyir. Reaksiyanı burada yazıram. 2 mol oksigen X-la reaksiyaya daxil olub. 1 mol karbon qazı alınıb. Və 2 mol su əmələ gəlib. Buradan X'in formunu tapmaq lazımdır. Sağda bir karbon varsa X'in tərkibində də bir karbon var. Sağda 4 hidrogen varsa X'in tərkibində də 4 hidrogen var. Və sağda 4 oksigen var, solda da 4 oksigen var. Deməli X'in tərkibində oksigen yoxdur. X maddəsi CH4'dür. 5 atomu var. Cavab A variantıdır. 63-cü sual ayrılma üsulu şəkildəki kimi olan qarışıqları müəyyən edin deyir. Birinci şəklimiz durultmadır. Yəni ayrıcı qıfla ayırmaqdır. İkinci şəklimiz isə buxarlandırmaya oxşuyur. Durultma üsuluyla biz şəkərlə suyu ayıra bilmərik. Neftlə suyu ayıra bilərik. Yağla suyu ayıra bilərik. Gillə suyu ayıra bilmərik. Xörək duzu ilə suyu ayıra bilmərik. B və C variantları arasında seçim aparacağıq. İndi ikinci ayırma üsuluna baxaq. Çay qumu və su süzmə üsuluyla ayrılır. Deməli B variantı da deyil. Xörək duzu ilə suyu buxarlandırmaqla ayırmaq olar. Cavab C variantı olacaq. 64. Hansı ifadələr doğru deyil? Amonyak, maye halında hidrogen rabitəsi var. Bəli, molekullar arası doğrudur. Bor, silisium, karbon, qeyri metallardır. Doğrudur. Kalsiyum, sink, alüminium elektrik cərəyanını keçirirlər. Üçü de metal olduğuna göre keçirəcəklər. Doğrudur. Karbon gazı molekulunda donor akseptor rabitəsi var. Xeyr. Doğru deyil. O dəm gazıdır. CO'da var. CO2'de yoxdur. Helium, neon, argon təsirsiz gazlardır. Bu da doğrudur. 65. Qazı qaba əlavə etdikdə qarışığın orta molekulyar kütləsi 32 gram böl mol olur. X-i müəyyən edin deyir. Baxırıq düzdür. Burada yaxşı oxunmur. Amma mən kömək edəcəm sizə. 2 mol karbon qazı var qabın içində. Və X mol dəm qazı qaba əlavə olunur. Qarışığın orta molekulyar kütləsi M orta düsturu ilə tapılır. M orta bərabərdir. Nü 1 M 1 plus Nü 2 M 2 bölünsün. Nü 1 plus Nü 2. M ortamız 32'dir. Məsələdə veriblər. 32 bərabərdir. Qabda 2 mol karbon qazı var idi. Karbon qazının emeri də 44'dür. 2 vur 44 plus X mol dəm qazı əlavə olunur. Dəm qazının emeri 28'dir. Yazıram 28X bölünsün molların cəminə. Yəni 2 plus X'a. Bu tənliyi həll edib X'i tapmaq lazımdır. Həll edək. Deməli 88 plus 28X bərabərdir. 64 plus 32x. 4x bərabərdir. 88 çıx 64. Bu da eləyir neçə? 24.
X de beraber olur 6'ya. Deməli qaba 6 mol dəm qazı əlavə olunub. Cavab B variantı olacaq. 66-cı sual qarışdırılan maddələr homogen qarışıqları göstərin deyir. Su ilə xörək duzu, bəli, homogen qarışıqdır. Su ilə neft, xeyr. Su ilə qum, xeyr. Su ilə şəkər, bəli. 1 və 4 cavab Y variantı doğrudur. 67-ci sual 56 gram azot, 10.5 mol metan və görürsən burada nə yazılıb? 3 tam %1 vurulsun, 10 üstü 21 demə ol. Molekul oksigen. Baxaq görüm. Hə, bu rəqəm 23-dür. 3 tam %1 vurulsun, 10 üstü 23 molekul oksigen. Baxaq 56 gram azot neçə moldur? Azotun ayrı 14'dürsə, emeri 28'dir. Çünkü azot molekulu 2 atomludur. 56 gram azot 2 moldu. 2 moldusa 44.8 litrdir. 10.5 mol metan. Bilirik ki, istənilən qazın 1 molu 22.4 litrdir. Deməli, 10.5 mol metan 11.2 litr olacaq. Ve 3 tam %1 vurulsun. 10 üstü 23 molekul oksigen isə yenə yarım mol deməkdir. O da 11.2 litr deməkdir. Ve bunları toplayanda cevap olur 67.2 litr. Yani A variantı doğru cevap olacak. 68. sual. Kalsiyum karbonat ve kalium hidrokarbonat maddeleri parçalanır. Her iki reaksiyadan karbon gazı alınır. Parçalanan maddelerin mol miqdarı beraberdir. M saydadır. Məsələn, M'i 2 götürürəm. 2 mol kalsiyum karbonat parçalansa nə qədər karbon qazı alınar? Elə 2 mol karbon qazı alınacaq. Kalium hidrokarbonat reaksiyasında isə 2 mol kalium hidrokarbonat parçalananda 1 mol karbon qazı alınır. Yəni mən M'i 2 götürdüm. Alınan karbon qazının mol sayılarının cəmi 3 mol edir. Bu da 1.5 M'e bərabərdir. Cevap B variantı oldu. 69. Qrup uzun sublimasiya prosesi üçün hansı ifadə yanlış verilib? Sıxlığı azalır. Doğrudur. Sublimasiya bərkdən qaz halına keçmək deməkdir. Bu zaman sıxlıq təbii ki azalacaq. Molekulda atomların sayı dəyişmir. Bəli. Burada fiziki proses baş verir. Kimyəvi proses baş vermir. Ona görə də molekulun tərkibi dəyişməyəcək, atomların sayı dəyişməyəcək, həmçinin nisbi molekul kütləsi də dəyişməyəcək. Amma C variantında nə verib? Nisbi molekul kütləsi azalır deyir. Xeyr, səhv deyir. Dəyişmir. Molekullar arası cazibə qüvvəsi azalır, molekullar arası məsafə artır. Bunlar doğrudur. 70. Natrium hidrosulfat maddəsinin açıq quruluşu verilib, qrafik formulu. İyon rabitəsinin sayı x, kovalent rabitənin sayı y-dır və biz bu x ilə y-ı müəyyən etməliyik. Bilirik ki, iyon rabitə metal ilə qeyri-metal arasında yaranır. Burada cəmi bir iyon rabitəsi görünür, natriumla oksigen arasında. Yəni x bərabərdir 1-ə. Yerdə qalan rabitələr hamısı kovalent rabitələrdir, çünki qeyri-metallar arasındadır. Hidrogenlə oksigen arasında, kükürdlə oksigenlər arasında toplam 7 kovalent rabitə var. Cavab B variantı olacaq. 71. Normal şəraitdə aqreqat halı maye olan qeyri-metal bromdur. Yeganə qeyri-metaldır ki, brom normal şəraitdə mayedir. X maddəsi molekulunda A sayda atom var. Sigma rabitənin sayı isə A çıx 1-ə bərabərdir. Bu su ola bilər. Suda 2 dənə sigma rabitə var, 3 dənə atom var. Yəni A 3 olsa sigma rabitənin sayı 2 olacaq. Doğrudur. Cavab elə su olacaq. Məsələn azota baxsaq, azotda 2 atom var amma 3 rabitə var. Bir dəqiqə. Hə, ola bilməz deyil. X hansı maddə ola bilməz. Deməli su deyil bu. Baxaq, digər maddələrə də baxaq. Azot molekulunda 2 atom var. Ve bir sigma rabitə var. Azot da ola bilər. Sonra etilenə baxsaq. Etilendə CH2, CH2, 1 pi rabitə var. Qalan 5 dənəsi sigma rabitədir. 6 dənə də atom var. Bu da ola bilər. Siklopropana baxsaq. CH2, CH2, CH2. Deməli, siklopropanda neçə atom var? 9.
atom var ve neçe sigma rabite var? Üçü karbonlar arasında, altısı da hidrojenler, karbonla hidrojen arasında ile 9 tane de sigma rabite var. Cevabımız S varyantı olacak. Amonyaka baksak 4 atom var, 3 sigma rabite var. Bu da olabilir. Cevabımız S olacak hele. 73. X maddesi 20'de eriyir, 80'de kaynıyır. Y menfi 10'da eriyir, 45'te kaynıyır deyir. Hansı temperaturlarda X ve Y'ın 1 molu 22 onda 4 litre hacim tutar? Yani soruşmak istiyor ki hansı temperaturlarda maddelerin ikisi de gaz halindadır? X maddesi 80'den yukarı derecede gaz halindadır. Y maddesi 45'ten yukarı derecede gaz halindadır. Deməli biz 80'den yukarı olan 90 ve 120'ni götürməliyik ki her iki madde gaz halında olsun. Cevap D variantıdır. 74. XO4 2 menfi iyonunda X'in oksidleşme derecesini müəyyən edin. İyonlarda elementlerin oksidleşme derecelerinin cəbri cəmi iyonun yükünə beraber olacak. Biz X elementinin derecesini elə X ile göstəririk. Oksigenin derecesini bilirik. Mənfi 2'dir. İyonun yükü de 2 mənfidir. Elə deməli x çıxılsın. Mənfi 2 vur 4'e 8 bərabərdir. Mənfi 2'ye x de bərabərdir. Müsbət 6'ya. Cevabımız A variantı olacaq. 75 dövrü cədvəldə yerleri göstərilmiş əsas yarım qrup elementleri üçün hansı ifadələr doğrudur? T ve Y eyni dövrdə yerləşir. Bəli, baxırıq ki, ikisi de 3-cü dövrdədirlər. Bu doğrudur. X'in kısa elektron formulu 2s22p2'dir. Baxıram, X elementi 2-ci dövr 4-cü qrupda yerləşirsə, həqiqətən də formulu 2s22p2'dir. Bu da doğrudur. Z ve Y kovalent rabitəli birləşmələr əmələ gətirirmi? Xeyr. Çünki Z 2-ci qrupdadır, metaldır. Y 7-ci qrupdadır, qeyri-metaldır. Deməli, onların əmələ gətirəcəyi rabitə iyon rabitəsidir, kovalent deyil. Cavab 1 ve 2 A variantıdır. 76 fiziki hadisələri göstərin deyir. Ərimə fizikidir, paslanma kimyəvidir, yanma kimyəvidir. Yalnız bir cavab D. 77. Biraz çətin oxunur buralarda. Amma mən oxuyacağım. X xlor, Y xlor, Z xlor. X, Y, Z'in sıra nömrəsi. A plus 8, A minus 8. A bərabərdir 11'e. Aha. Deməli A plus 8 19'dur, A minus 8 de 3'dür. Maddelerde iyon rabitəsinin kuvvetliliğinin artma sırası. Baxıram, Z'in sıra nömrəsi 3'dürsə, 1S2, 2S1'dir. Yəni, ikinci dövr 1A'da yerləşir. X'in sıra nömrəsi 11'dirsə, 3S1'dir. Üçüncü dövr 1A'da yerləşir. Y'ın sıra nömrəsi 19'dursa 4S1 ile bitir. 4. dövr 1A'da yerleşir. Yani bunlar hamısı metalların 3'ü de 1A yarım grupunda yerleşirler. Biri 2. dövrdə, biri 3. dövrdə, biri 4. dövrdə. Z, sonra X, sonra Y. Bu formada. Lap dəqiqliyle desek biri litiumdur, biri natriumdur, biri kaliumdur. Maddelerde iyon rabitəsinin kuvvetliliğinin artma sırası deyirsə, bilirik ki, metallarda yukarıdan aşağı geldikçe metallığı artır. Metallığı artırsa, onların xlorla əmələ gətirdiyi iyon rabitəsinin kuvvetliliği de artmalıdır. Yəni, ən zəifi Z xlordu, 3'dü, sonra X xlordu, yəni 1'di, sonra da ən güclüsü Y xlordu, 2, 3, 1, 2 cavab Y variantıdır. 78. N2O və NO2-dən ibarət qaz qarışığının kütləsinin qazların ümumi mol sayından asılılıq qrafikinə əsasən qarışıqda olan azot atomlarının sayını müəyyən edin. Mən N2O-nu X mol, NO2-ni Y mol qəbul etsəm, emirləri də bilməliyəm. N2O-nun emiri neçədir? 28, 16, 44'dür. Bu 44x kütlə olacaq. NO2'nin emiri de 46'dır. Bu da 46y kütləyə sahib olacaq. Mol sayılarının cəmi x ile y'ın cəmi 4'dür. Grafikdə verilib bizə. Ve kütlələrin cəmi 178'dir. Yəni 44x ile 46y bərabərdir 178'ə. Buradan bu sistem tənliyi həll etməliyik.
Necə həll edək? X'ları ixtisar eləsək. Yəni birinci tərəfi mənfi 44'e vursam. Alınacaq mənfi 44. X çıxılsın 44. Y bərabərdir. 4'ü də 44'e vuranda neçə eləyir? 160, 176. Mənfi 176. Təzədən 44 ikinci tərəfi olduğu kimi yazıram. 46 Y bərabərdir 178. 44 X'lar getdi. Qalır 2 Y bərabərdir 2'ye. 178'dən mənfi 176 çıxılır. Daha doğrusu 176 çıxılır. Aha. Y bərabər oldu 1'e. Y'ı 1 tapdımsa X de olacaq 3. Yəni bizdə 3 mol N2O, 1 mol da NO2 var. Azot atomlarının sayı. 3 mol N2O'da 6 azot var. 1 mol NO2'de 1 azot var. Toplam 7 Na sayıda azot var. 79. sual. Maddelere uygun olarak Eyler-Venn diagramında qeyd edin deyirlər. Birinci maddemiz CH2. CH2 yani etilendi. İki kat rabitenin etrafındaki karbonlar SP2 hibridleşmeye malikdiler. Birinci madde gelir elə birinciye. Su da bilirik ki oksigen SP3 hibridleşmeye malikdi. Biz bunları ezberlemiştik. Sonra üçüncü maddemizde propen CH3, CH, CH2. İki kat rabitenin etrafındaki karbonlar SP2 olsa da üçüncü karbonumuz SP3 hibridleşmeye malikdir. Yani burada SP2 de SP3 de var. Gelecek ortaya. NH3 de su kimi SP3 hibridleşmeye malikdir. Burada azot 4 gelir SP3'e. Karbon gazında ise karbona 2 tane pi rabitesi birleştiğine göre SP hibridleşmeye malik olacak. Bu hiç ara getmir. Cevap 1, 3, 2, 4 olacak. Cevap S variantıdır. 80. sualda göre ne verilib? X3 mənfi yonu verilib. Proton sayı M'di. Elektron sayı M plus N'di. Mən avtomatik buradan N'i tapıram. 3. Çünki proton M verilibsə, iyonun yükü 3 mənfidirsə, elektron sayı M plus 3'e bərabərdir. Yəni buradan belə nəticə çıxartdım ki, M bərabərdir 3'e. Sonra ikinci iyonumuzda X2 müsbət, proton sayı M'dir yenə, elektron sayı N plus 1'dir. Biz de N'i 3 tapmışdıq, deməli elektron sayı 4'dür. Buradan da M'i tapıram 6. X elementinin proton sayını müəyyən edin deyir. Tapmışıq artıq. 6'ya bərabərdir. Cavab Y variantıdır. 81. Hansı mülahizələr doğru verilmişdir? Mis, natrium, kalsiyum metallardır. Bəli, üçü de metaldır. Çəkic, qızıl üzüyü, dəmir cisimlərdir. Xeyr, dəmir cisim deyil. Dəmir maddədir, elementdir. İkinci müddəa səhvdir. Karbon, oksigen, fosfor, allotropik şəkil dəyişmələri var. Bəli, doğrudur. Brom, azot və sulfat bəsit maddələrdir. Sulfat bəsit deyil, mürəkkəb maddədir. 1 və 3 doğrudur. Cavab S variantıdır. 82. sual. Metan, hidrogen və kükürd qazı verilib. Molekul sayları bərabərdir. Atom sayılarını müqayisə edəcəyik. Metanda molekul A-dırsa, atom 5A-dır. Bu da X-ə bərabərdir. Hidrogende molekul A'dırsa atom 2A'dı. Bu da Y'a beraberdi. SO2'de molekul A'dırsa atom 3A'dı. Bu da Z'di. Yani X büyüktü Z'den o da büyüktü Y'dan cevap Y variantı olacak. 83. sual artık açık suallara keçdik. 56 gram dəm qazı için ne doğrudur? Karbonun ve oksigenin atom kütleleri verilib. Deməli, dəm qazının molekul kütləsi 28'di. 12 ile 16'nın cəminə bərabərdir. 56 gram dəm qazı da 2 moldur. Birinci müddəa doğrudur. 56 litre olması doğru deyil. Çünki 2 moldursa 44 onda 8 litrdir. 12 tam %4 vuraq 10 üstü 23 sayda molekul saxlayır. Bəli, 2 moldursa bu da doğrudur. Tərkibində 16 gram oksigen var. Xeyr, 2 moldursa 32 gram oksigen var. 2 mol atom saxlayır. Bu da səhvdir. 2 moldursa 4 mol atom saxlayır. 2 Na sayda karbon atomu saxlayır. Bəli, bu doğrudur. 1, 3, 6. 84.
Molekullar verilib, neytron sayılarını tapmalıyıq və bir-birinə bölməliyik. S6H12O6. Görəsən nə qədər neytron var? Aşağıda karbon, hidrogen, oksigen atomlarının proton sayıları ve atom kütleleri verilib. Neytron sayını tapmak için atom kütlesinden proton sayını çıxmaq lazımdır. Karbonun 12 atom kütlesi, 6 da protonu var. Deməli 6 neytronu var. 6 sayıda karbon varsa 6 vur 6 neytron var burada. Hidrogenin neytronu yoxdur, ona göre hidrogene bakmırıq. Oksigenin 8 neytronu var. 6 dənə oksigen varsa 6 vur 8. Bu da neçə eləyəcək? 36 plus 6 vur 8, 48. Yəni 36 ilə 48'in cəmi neçə eləyir? 70, 80, 84. Keçirəm S2H2-yə. Yenə hidrogenin neytronu yoxdur. Karbonun 6 neytronu var. 2 vur 6 da eləyir 12. 84'ü de 12'ye böləndə neçə eləyir? 6, 5, 7 eləyir, elə mi? 7, bəli. 84'ü 12'ye böləndə cavab alınır 7. 84. sualın cavabı 7'ye bərabərdir. 85. sual. İki tane madde verilib. Biri asetilendi. Biri de etilendi. Mən maddeler yaxşı oxunmadığına göre tekrar yazıram bura. Molekulunda olan rabitelerin sayı. Birinci rabite hibrid orbitalla S orbital arasında yaranan sigma rabitesidir. İkinci rabite ise P orbitallar arasında yaranan pi rabitedir. Baxıram asetilene. Asetilende karbonlar hibrid orbitaldı. Hidrogenler ise S orbitaldı. Karbonla hidrogen arasında 2 tane sigma rabitesi varsa A bərabərdir 2'ye. Ve asetilende 2 tane de pi rabite var karbonlar arasında. Üçkat rabiteden ikisi pi'di. B de bərabərdir 2'ye. Keçirəm etilene. Karbonla hidrogen arasında 4 sigma rabitesi var. Yani S bərabərdir 4'e. Karbonlar arasında bir dənə pi rabitə var. D də bərabərdir 1-ə. İndi baxaq. A bərabərdir B plus 1. Səhvdir. B bərabərdir S çıx 2. Düzdür. D bərabərdir S plus 1. Səhvdir. A bərabərdir B-yə düzdür. 2 və 4 doğru cavabdır. 86-cı sual. Mis 2 sulfatda misin kütlə payını tapmalıyıq. Aşağıda da atom kütlələri verilib. Öncə mis 2 sulfatın MR-ni tapmalıyıq. Yəni 64 plus 32 plus 64 neçə eləyir? Bu 160 eləyir. MR-i tapdıq 160 və buradan misin kütlə payını tapmaq üçün omega mis bərabərdir. 64 bölünsün 160 vurulsun 100-ə. Bu da neçə eləyir? Bu da 40%-ə bərabər olacaq. Cavabımız 40-dır. 87-ci sual. Birləşmələrdə metalların oksidləşmə dərəcəsi istənilir. A-da kalium, xlorda kalium müsbət 1-dir. Yəni heç birinə getmir. Sink oksiddə sink müsbət 2-dir. Dəmir 3 bromiddə dəmir müsbət 3-dür. Dəmir 2 sulfiddə dəmir müsbət 2-dir və xrom 3 hidroksiddə də xrom müsbət 3-ə bərabərdir. B və D gedəcək birinciyə. S və Y də gedəcək ikinciyə. Bu da belə. Gəlib çatdıq situasiya suallarına. Atom modelləri verilmiş elementlərin birləşməsindən əmələ gələn maddədə elementlərin elektromənfilikləri kəskin fərqləndiyi üçün qüvvətli rabitə əmələ gəlir və bu rabitənin xarakteri maddənin kristal qəfəsinin tipini də müəyyən edir. Baxıram X və Y elementlərinə. X 3S1 formuluna malikdir. Y isə 3S2 3P5 formuluna malikdir. Yəni X 1-ci qrupda yerləşir, metaldır. Y 7-ci qrupda yerləşir, qeyri metaldır. Və bunların arasında ion rabitəsi yaranır. İon kristal qəfəs tipi əmələ gəlir. Yəni, birinci ion rabitədir. İkinci yenə də ion kristal qəfəsdir. Hər ikisi ion. 89-cu sual. Y-ın mümkün həyəcanlanma hallarını yazın. Bayaq dedik ki, Y 3S2, 3P5 elektron formuluna malikdir. 3D0-ı da var. Boş D orbitalları var 5 dənə.
Hezanlanma zamanı P'den D'ye bir elektron geçebilir. Bu birinci hezanlanmadı. Sonra P'den D'ye yine bir elektron geçebilir. 3S2, 3P3, 3D2 olabilir. Sonra ise S'den D'ye bir elektron geçebilir. Yani 3S1, 3P3, 3D3 de olabilir. 3 tane mümkün hezanlanma halı var. Ve 90. sual X'in hidrojenli birleşmesinin yani XH'ın hardan bildim ben bu XH olduğunu? Çünkü X birinci grupta yerleşirse amele getirdiği hidrojenli birleşme de XH olacak. Onda 2 molun kütlesi 4 onda 8 gramdı. X'in molar kütlesini tapmak için biz XH'ın emerini tapmalıyız. Yani 1 molun kütlesi ne kadardı? Tenasübü elde edirəm. A beraberdir. Neye? 24 grama. Yani XH'ın emeri 24'e beraber oldu. X'in baş oksidinin molar kütlesi. Birinci grupta yerleşen X'in baş oksidi olacak X2O. Aha, XH'ın kütlesi 24'tüse X'in öz kütlesi 23'tü. Hidrojeni çıktım oradan. İndi XO'nun emerini tapmak için 23'ü vururam 2'ye. 46 üstüne de oksijeni gelirim. 16'ını cevap alınır 62. Ve böylelikle bütün sualların izahı başa çattı. Her birinize uğurlar. Neçə düz yazdığınızı sınava gedən yoldaşlar, neçə düz yazdığınızı rey bölmesinde qeyd edersiniz. Kanala abone olmağı da unutmayın. Teşekkür ederim. Sağ olun.